Azərbaycanda 15 fevraldan etibarən ticarət obyektlərində alış-veriş zamanı polietilen torbalar müştərilərə ödənişli qaydada təqdim edilir. Məqsəd ekoloji problemlərin həllinə yönəldilmiş tədbirlərin səmərəliliyini artırmaq, operativ həll olmasını təmin etmək, o cümlədən ətraf mühitin sağlamlaşdırılmasıdır. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Marifləndirmə və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Səyyarə Məmmədova deyib. Onun sözlərinə görə, sözü gedən torbaların istifadəsinin azaldılması üçün atılan addım ətraf mühiti mühafizəsində mühüm rol oynayacaq. Hal-hazırda da siz getdiyiniz kimi polietilen torbalarının ödənişi əsaslarına verilməsi, bu da qərar 2021-ci il tarixli qərara əsasən nəzərdə tutulub. İnsanlar tez-tez alış-verişə üz tutur və əfsuslar olsun ki, həddən artıq çox polietilen torba istehlak olunur və nəticə etibarilə o torbalar təkrar emala yararsız halda ətraf mühitə yığılıb qalaqlanır, artır və hər gündə sayı daha çox alır. Və bilirsiniz ki, plastik elə bir məhsuldur ki, plastikdən alınanlar, onlar təbiətdə tamamilə məhv olmur. Mikroplastiklər halında su, torpaq qatına qarışır və yüz illərlə çürümədən qalır. Və məhz bu məqsədlə də onların pullu olunması, istifadənin azaldılması üçün atılan addımlardan biridir. Artıq bütün dünyada, eləcə də qardaş Türkiyədə polietilen torbaların satışının aparıldığını deyən qurum rəsmisi bildirib ki, alternativ vasitə olan eko çantalardan istifadəyə üstünlük vermək lazımdır. Beynəlxalq təcrübədə də biz bunu çox rast gəlirik. Hətta bilirsiniz ki, qonşu Türkiyədə də bu polietilen torbaların ödənişli əsaslarla verilməsi başlanılmışdı və təbii ki, biz onların təcrübələrini araşdıranda və nəticələrini görəndə doğrudan da bu azalmaya böyük təsir göstərir. Ödənişli olmamışdan da qabaq biz insanlara səsləyirdik ki, eko çantalardan istifadə olun. O çantalar daha dözümlü olur, yəni yuyulur, dəfələrlə istifadə oluna bilir, ona aylarla gəzdirə bilirlər və rahatlıqla da çantada cibdə daşına bilir ki, lazım olanda o götürülsün, istifadə olunsun. Məbləğin təbii ki, tənzimlənməsində Nazirliyi bu sahədə səlahiyyətli deyil. İctimai yaşayış obyektləri özləri öz məhsullarının qiymətlərini tənzimləyirlər, necə ki, digər məhsullar, eləcə də həmin polietilen torbalar. Antinhisar və istehlak bazarına nəzarət dövlət xidmətindən isə bildirilib ki, bu növ məhsulların satış qiyməti barədə alıcıya əvvəlcədən məlumat verilməlidir. İri market şəbəkələrində apardığımız araşdırmalara görə kiçik ölçülü torbalar 3 qəpiyə, böyük ölçülər isə 5 qəpiyə satılır. Görəsən, vətəndaşlarımız bu barədə nə düşünürlər? Yaxşı təşəbbüs. Sonra ödəyək gerəkdir. Olsun da ödənişdə elə yaxşıdır. Çünki artıq zibilə gedir də onlar. Sağlı 5 qəpiyə ödəniş edəcək. Onda biraz ekonomik olar cəmaat. Ödəyərəm. 5 kapitan nə var? Əlimizdə aparmayacaq əslində. Sağ olun. Ekologiyamız daha təmiz olacaq. Bəli, bəli, elə fikirləşirəm. Yəqin ki. 3 kapitan. Yəqin ki, pul deyəcək. Xaricdə onu rast gəlməyəcəm. Məncə, burada da yavaş-yavaş eləsələr pis olmaz. Onsuz da paketlər həmişə yığışır, çox olmağı lazım olmur. 5 torbalara keçid olacaq. Pis baxmıram, ola bilər. Yaxşı olardı. Statistikaya nəzər salsaq, görərik ki, dünyada saniyədə 160 min, ildə isə 5 trilyon plastik torbalardan istifadə olunur. Məlumdur ki, belə məhsullar təbiəti çirkləndirməklə yanaşı, həm də canlı aləmə mənfi təsir göstərir, dəniz canlılarının, eləcə də quşların ölümünə səbəb olurlar.